Qar yağır həsrətimə, könlüm zimistanə dönür. Qövr edir yarələrim, ah çəkib əfğanə dönür. Vurub atəşi suzan güşəyi canıma canan, Nave ki peykən ilə varlığın tümqanə dönür. Nə bəlalar çəkirəm təqdiri haqdan bilirəm, Alsa da canımı can, dövr eləyib canə dönür. Rahi eşkində yarın sərimi fəda elədim, Nəzərin salmayalı qəlbimiz dutxanə dönür. Təriqi haqqa girib variyyəti attım oda, Yandırıb yaxmaq ilə Mirsədi Sultanə dönür.